Salam, əziz bürc sevənlər. 18 iyul tarifi üçün ulduzların sizə nələr vəd etdiyini öyrənməyə hazırsınız? Gəlin, xoş aura və pozitivliklə günün proqnozlarına başlayaq. Qoç. Bugün sanki içərinizdəki o coşğun ateş biraz daha alışır, hərəkətə keçmək üçün yan-yörənizdə durmadan bəhanələr axtarırsınız. Həqiqətən də enerjiniz ətrafınızdakiları da yoluxdurur. İş mühitində gözləmədiyiniz bir anda gələn təklif, sizi uzun müddətdir arzuladığınız o yeni başlanğıca yaxınlaşdıra bilər. Ancaq bir məqamı unutmayın, hər şeyi bir anda bitirməyə çalışmaq bəzən keyfiyyəti aşağı salır. Bugün biraz təmkinli olmaq, addımlarınızı hesablanmış şəkildə atmaq, uzun müddətli qələbənizin açarı olacaq. Şəxsi həyatınızda isə sevdiyiniz insana qarşı biraz daha yumşaq, daha anlayışlı olmağa çalışın, bəzən sizin o sərt və qətiyyətli duruşunuz qarşı tərəfə biraz çətin gələ bilər. Axşamüstü özünüzə zaman ayırın, bəlkə biraz fiziki hərəkət və ya sevdiyiniz bir idman növü gərginliyinizi yox edəcək. Buğa. Həyatın dadını çıxarmaq, gözəlliklərlə əhatə olunmaq. Bugün sanki sizin üçün yaradılıb. Ümumiyyətlə, siz rahatlığı sevirsiniz, amma bugün huzurunuz daha bir pillə yüksəkdədir. Maddi cəhətdən gözlədiyiniz bir xəbər ya da uzun müddətdir gözlədiyiniz bir ödəniş nəhayət ki, sizi sevindirəcək. Lakin pulla bağlı işlərdə çox risk etməyin, özünüzü riskə atacaq addımlardan qaçın. İş yerində çox sakit və dinc bir abu-hava hökm sürür, bundan istifadə edib yarımçıq qalmış işlərinizi sistemli şəkildə bitirə bilərsiniz. Sevgi münasibətlərində isə sabitlik və etibar sizin üçün ən vacib xəttir. Partnyorunuzla keçirəcəyiniz sakit, ləzzətli bir yemək münasibətinizi daha da dərinləşdirəcək. Axşamı öz evinizin o rahat mühitində sevdiyiniz bir kitab və ya ləzzətli bir çay ilə tamamlamaq sizin ən böyük haqqınızdır. Əkizlər. Sanki bir yerə sığmırsınız, beyninizdəki ideyalar bir-birini əvəz edir. Sanki hər kəslə danışmaq, hər mövzuya toxunmaq istəyirsiniz. Bu sizin ən rəngarəng xüsusiyyətinizdir. 18 iyulda maraqlı bir ünsiyyət, yeni bir tanışlıq sizə tamamilə fərqli bir dünyanın qapısını aça bilər. Odur ki, bugün gələn hər dəvətə, hər söhbətə açıq olun, bəlkə də gələcək uğurunuzun açarı məhz bu təsadüfi söhbətdə gizlidir. Yeganə problem odur ki, diqqətiniz çox tez yayınır, bir işdən digərinə keçmək sizə çox rahat gəlir. Bugün biraz daha intizamlı olmağa çalışın ki, axşam evə gedəndə görəcəyiniz işlərdən razı qalasınız. Sevgi məsələlərində isə maraqlı və sürprizli bir inkişaf gözlənilir. Üzünüzdən o məşhur, işıqlı təbəssümünüzü heç kimin almasına icazə verməyin. Xərçəng. Bugün ruhunuzun o kövrək və həssas tərəfləri sanki gün işığına çıxmaq istəyir. İnsanların sizə olan münasibətini ürəyinizdə çox dərindən hiss edəcəksiniz, bəzən kiçik bir söz belə sizi çox duyğulandıra bilər. Narahat olmayın, bu sizin ən gözəl, ən insani xüsusiyyətinizdir. İntuisiyanız isə bugün sanki bir kompas kimi sizi ən doğru yola yönəldəcək, kimsə bir şeyi sizdən gizlətsə, dərhal hiss edəcəksiniz. Ailə məsələlərində isə sizin qayğınız və şəfqətiniz hamıya çox lazımdır. İşdə biraz gərginlik olsa belə, siz öz sakitliyinizlə hamını idarə edə biləcəksiniz. Axşama doğru biraz nostalji yaşaya, bəlkə köhnə fotolara baxaraq şirin xatirələrlə dincələ bilərsiniz. Özünüzə qarşı şəfqətli olmağı, ruhunuzu incəliklərlə bəsləməyi əsla unutmayın. Şir. Yenə parıldamaq, yenə diqqət mərkəzində olmaq vaxtıdır. Sizin təbii liderlik qabiliyyətiniz bugün elə bir səviyyədədir ki, daxil olduğunuz hər bir mühitdə sanki bütün gözlər sizə çevrilir. İş yerində, kollektivdə öz sözünüzü deyəcək, qəbul olunacaq qərarlarda əsas söz sahibi olacaqsınız. Ancaq diqqətli olun, bəzən özünüzə olan bu qədər inam başqalarına biraz təkəbbürlü təsir bağışlaya bilər. Tənqidlərə və başqalarının fikirlərinə qarşı daha geniş ürəkli olmağa çalışın. Sevgi həyatınızda isə ehtiras və romantika sanki bir-birinə qarışıb. Partnyorunuza etdiyiniz kiçik, amma xüsusi bir sürpriz münasibətinizi daha da alovlandıracaq. Günün sonunda enerjinizi atmaq üçün dostlarla səmimi bir görüş planlamaq sizi daha da xoşbəxt edəcək. Qız. Hər şeyi zərrə-zərrə incələmək, ən kiçik detalı belə nəzərdən qaçırmamaq sizin ən güclü xüsusiyyətinizdir. Amma 18 iyulda bu mükəmməliyyətçilik sizi biraz yora bilər. Bəzən ən gözəl nəticələr hər şeyi axarına buraxanda ortaya çıxır.
Bugün işlərinizi planlayın, amma özünüzü o plana elə də bağlamayın, qəfil dəyişikliklərə qarşı daha çevik və rahat olmağa çalışın. Sağlamlıq mövzusunda isə özünüzə biraz diqqət yetirin, bəlkə də uzun müddətdir təxirə saldığınız o kiçik müayinəyə getməyin vaxtı çatıb. Axşamı sakit bir mühitdə, təmiz havada gəzərək, beyninizdəki o daimi nizam-intizam hissəsini biraz susturaraq keçirmək sizi tamamilə təzələyəcək. Siz hər şeyin ən yaxşısına layiqsiniz, özünüzü çox yormayın. Tərəzi. Balans, zəriflik və hüzur. Bugün sizin üçün ən vacib olan şeylərdir. Tərəzi bürcü olaraq hər zaman hər şeyi bərabərləşdirməyə çalışırsınız və 18 iyulda bu bacarığınız ətrafınızdakı narazılıqları aradan qaldırmaqda sizə çox kömək edəcək. İnsanlar dərdlərini sizə açmaq, fikirlərinizi eşitmək üçün can atacaqlar. Maddi cəhətdən gözlədiyiniz bir alış-veriş və ya bəlkə də bir sərmayə ilə bağlı qərarınız sizi qənaətbəxş bir nəticəyə çatdıracaq. Estetik zövqünüz yenə də göz oxşayır, görünüşünüzdə etdiyiniz kiçik bir dəyişiklik gün boyu sizə özgüvən qatacaq. Sevgi münasibətlərində isə sakit və mehriban bir mühit sizi gözləyir. Axşam saatlarında sevdiyiniz bir sənət əsərinə baxmaq və ya sadəcə xoş bir musiqi sədası altında dincəlmək ruhunuzun o incə tellərini daha da rahatladacaq. Əqrəb. Sir dolu baxışlarınız, dərin hissləriniz bugün yenə də ətrafınızdakiları ovsunlayır. Sanki insanların nə düşündüyünü bircə baxışla anlayırsınız. İş həyatınızda əzmkarlığınız və qətiyyətiniz sizi qarşıya çıxan hər hansı bir maneədən asanlıqla keçirəcək. Amma unutmayın, bəzən hər şeyi kontrol altında saxlamaq insanı mənəvi cəhətdən yorur. Biraz rahat olun, qoy bəzi şeylər öz axarı ilə getsin. Sevgi məsələlərində isə bugün çox tutqulu və romantik bir abu-hava yaşana bilər. Partnyorunuza qarşı göstərdiyiniz səmimiyyət aranızdakı bağları daha da möhkəmləndirəcək. Günün sonunda bir güşəyə çəkilib, özünüzlə baş-başa qalmaq, daxili dünyanızdakı o zənginliyi biraz daha dərindən hiss etmək sizə çox böyük bir güc verəcək. Ox atan. Sizin o bitib tükənməyən azadlıq sevdanız bugün sizi yenə də yeni macəralara, yeni kəşflərə səsləyir. Rutin həyat sizin o geniş ruhunuza biraz dar gəlir, elə deyilmi? İşdə və ya təhsildə sizi sıxan, boğan nə varsa, bəlkə də bugün onlara başqa bir gözlə, bəlkə də biraz zarafatla yanaşmaq ən doğrusu olacaq. Yeni bir məlumat, fərqli bir mədəniyyət haqqında öyrənmək, dünyaya daha geniş bir rakursdan baxmaq istəyiniz bugün çox güclü olacaq. Pozitiv və hədsiz şən enerjinizlə ətrafınıza bir işıq kimi saçılırsınız və insanlar sizin yanınızda olmaqdan, sizinlə gülməkdən zövq alırlar. Ancaq xərclərinizə biraz diqqət edin, o qəfil həvəslərlə aldığınız hər şey ay sonu cibinizi sarsıda bilər. Həyatı bir macəra kimi yaşayın. Oğlaq. Zəhmət, intizam və məqsədə doğru gedən polad addımlar. Siz həqiqətən də öz üzərinizə götürdüyünüz hər bir işin öhdəsindən layiqincə gəlirsiniz. 18 iyulda uzun müddətdir üzərində işlədiyiniz bir layihənin nəhayət ki müsbət nəticəsini görmək ehtimalınız çox yüksəkdir. Rəhbərlik tərəfindən gələn bir təqdir sizi həm qürurlandıracaq, həm də gələcək üçün daha da motivasiya edəcək. Amma unutmayın, həyat təkcə işdən, karyeradan və hesabatlardan ibarət deyil. Bugün biraz fasilə verin, ailənizə, sevdiklərinizə vaxt ayırın, onların sizin səmimiyyətinizə və diqqətinizə həmişəkindən daha çox ehtiyacı var. Axşam saatlarında sakitcə dincəlmək, işi evə daşımamaq, sizin ruhunuzun yenidən tam gücü ilə dolmasına kömək edəcək. Dolça. Siz həmişə fərqlisiniz, həmişə qəliblərdən kənardasınız və bu sizin ən maraqlı tərəfinizdir. Bugün yenə də insanların ağlına gəlməyən, tamamilə orijinal bir ideya ilə hamını heyran qoya bilərsiniz. İş mühitindəki köhnə, sıxıcı qaydaları yıxıb, hər şeyi daha yeni, daha fərqli bir formada qurmaq istəyiniz bugün çox güclüdür. Və bilin ki, bu inqilabı etmək üçün ən doğru zamandasınız. İctimai münasibətlərdə çox fəal olacaqsınız, yeni tanışlıqlar sizə gələcəkdə çox böyük imkanlar açacaq. Sevgi həyatınızda isə bəzən o müstəqilliyinizi və sərbəstliyinizi biraz kənara qoyub, partnyorunuza olan hisslərinizi daha səmimi və açıq şəkildə ifadə etməyə çalışın. Sizin o zəngin və fərqli daxili dünyanız ən böyük xəzinənizdir. Balıq. Sizin o geniş, rəngarəng və hədsiz dərəcədə duyğusal xəyal dünyanız bugün sanki bütün reallıqla birləşir. İnsanların içindəki kədəri, sevinci bircə baxışla anlamaq sizin təbii istedadınızdır.
Bəli, bu empatiya duyğusu sizi bəzən mənəvi cəhətdən yora bilər, amma unutmayın ki, bu sizin insanlarla qurduğunuz ən möhkəm, ən səmimi bağdır. Yaradıcılıq potensialınız bugün ən üst səviyyədədir, bəlkə də uzun zamandır saxladığınız o yaradıcı işi tamamlamağın tam zamanıdır. İş mühitində çıxan çətinliklərdə isə məntiqdən daha çox öz ürəyinizin səsinə, o dərin hisslərinizə qulaq asın. Günün sonunda tək başına bir güşəyə çəkilib, sakit, huzurlu bir an yaşamaq ruhunuzu təmizləyəcək və sizi yeni, gözəl sabahlara hazırlayacaq. Ulduzların bu günlük mesajları bu qədər idi. Ümid edirəm ki, gününüz məhz arzuladığınız kimi sevinc və huzur dolu keçər. Özünüzə yaxşı baxın, növbəti görüşədək.